Şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin mənzillə təmin olunması və məişət qayıqlarının yaxşılaşdırılması davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Gəncə şəhərində yeni yaşayış binasında olan daha 12 mənzili həmin ailələrə təqdim edib. Yeni Gəncə yaşayış qəsəbəsində yerləşən mənzillərin açarlarının təqdim olunması mərasimi keçirilib. Bu il şəhid ailələrinə ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərə 2018-ci ildə nəzərdə tutulduğundan 3 dəfədən çox 626 mənzil təqdim olunub. Tədbirdən sonra püşkatma yolu ilə müvafiq mənzillərin hansı ailələrə çatacağı müəyyənləşib və yeni mənzillərin açarları sahiblərinə təqdim olunub. 18 ildir ev növbəsində gözləyirdim. Sağ olsun, təşəkkür edirəm cənab prezidentə, birinci xanım Mehriban xanıma, vice prezident. Bizi evlə təmin edərdi. Allah olmayanlara da qismət eləsin. İndiki şükür Allah, növbəmiz çatdı, verildi ev. 3 otaqlı evin açarı verilibdi. Qeyd edək ki, bu il şəhid ailələri və müharibə əlillərinə daha 934 mənzil verilməsi planlaşdırılır. Artıq 246 mənzilin açarları sahiblərinə təqdim olunub. Beləliklə, indiyədək nazirlik 6900-ədək mənzili sahiblərinə təqdim edib. Vətəndaş olun.